Alo. Eşitirəm, Salam əleyküm anam. Aleykümselam. Bugün səhər saatlarında mən bu video materialı gördüm ki, sizin həyat yoldaşınızdır o içkini uşağa içizdirən. Bəli, keçmiş həyat yoldaşım, Keçmiş uşağımın atası. boşandın mı ondan? Bəli, boşanmışam. Çox düz eləmsən. Halal Çok olsun. sağ olun, minnətdaram. Sənə şiddət verirdi mi? Şiddət göstərirdi mi bu insan? Təbii ki, təbii ki, dəfələrcə məhkəmənin qarşısında məni qaçırdıb, inzibati iş verilib, bu insan tutulub. Bu Dəfələrcə hadisə ne zaman? şiddət Siz görmüşəm. boşandıqdan sonra mı baş verib bu hadisə? Boşandıqdan sonra da illərdir elə bu şiddət davam edir. Uşağa, mənə, əxlaqsız ifadələr, nəinki mənə, bütün aləmə. Mənim heç kimim yoxdur arxamda durası. Mənim nə anam rəhmətə gedib, heç kimim yoxdur Can. arxamda durası. Mən Heç tək tənha narahat qadınam. olma. Səbirli ol, səbirli ol kızım, səbirli ol. Hüquq Mən mühafizə tək orqanlarına tənha müraciət qadınam. eləmisən. Bəli, bir yarımdır mənim yəni şikayət yazmadığım yer qalmayıb. İndinin özündə Bu mən uşağımla xəstəxanadayam. Çox üzr istəyirəm, Uşağın səmimi kəsir. yandasan? Bəli. Uşağın vəziyyəti necədir? Çox belə pis psixoloji olaraq da pisdir. Mama ata gəlib bizi öldürəcək, deyirəm yox. Qorxma. Mama məni qoruyasan deyirəm mən. Deyirəm mama mən də səni qoruyuram. 5 yaşındakı, 4 yaşındakı uşaq məni qoruyur. Məni. O uşağı necə aparıb ona içki içizdiribdi? Gözündən mi O yani? uşağı dövlət qanunundan, məhkəmə qərarı ilə verilir uşaq ona. Ha, Həftədə 2 dəfə, baxmaq 6 icazəsi. bazar, 4-5 saat qərarda çıxartdırıbdır. Aha. Onu aparır, uşağa telefon əlində kameraya çəkəndə deyir ki, mənim dediklərimi denən, deməsən mamanı öldürəcəm. Səni öldürəcəm. Allah Allah. Uşağa dedizdirəndən sonra, kameranı bağlayandan sonra uşağa yenə işlə. İndinin özündə o nə aliment vermir, çox xahiş eləyirəm, efirə getsin bu sözlərim. Nə aliment vermir, onun mən vaxtında ona zamin durduğuma görə, məni məcbur zamin qoyduğuna görə, Aha. onun kreditlərini mənim maaşımdan tutulur və mənim indinin özündə bir manatım yoxdur. Mən xəstəxanada bir paçka çay nədir, onu alıb uşağına verə bilmirəm. Mənim bir Sen manatım da bizim kaynar yoxdur. hattımıza kart nömrəni atarsan yaxşı. Kartın var mı Çok senin? acım. Kartımın hamısına blok koyup der ki, mene kayıt, kreditleri ödeyin. Ben aliment Sen bu vermedim. adamı Bu hardan taptın? Nece aile kurdun bu insanla? Mənə bir dənə birinci o məsələni de görüm. Uşağa nə qədər spirtli içki içizdirib de. Düzdür, bunun qədəri olmaz ama yine de maraqlıdır. Uşaq deyir necə elədi o? Ne dedi? Mənə ne dedi içizdirdi bunu? değil, mene verdim ama ben bilmem ama acıydı. Çok acıydı. Mene dedi iç. Mən hər dəfə qızımı ona qorxuyla, əgər uşağımı ona verməsəm, mənə inzibati iş düşür, mənə 500 manat gəlmə, 30 sutka iş düşür. Sənə. Mən, bəli, mənə uşaq onda olanda deyir ki, aparım uşağı Qarabağ kanalına atım, atım ölsün, öldürün, uşağı öldürsəm sən öləsən, siz havaq öləsiniz. Niyə ölmüşsünüz? Kızım bunun Kirin başı ki, bu işləyir mi insanı bu biz adamın? Bu öldürmək. adamın başı işləyir mi? Deyil. Bunun Bəs bir siz yeğesi sahibi bilirsiniz. var mı? Atası, anası, kardeşi, dedesi, babası var mı? Heç kim bundan bacara bilmir. Bu boyda dövlət orqanı bundan bacara bilmir. Deyir, mən beləyəm. Sonrası, mən buyam. Yo, öyle şey Soyuq olarsa, eğer uşağa verir işkence bilir. görürsen, Tabii ki. Yo, bu dövlətdən uşağa verdiği işkenceden sonra da sen ben beləyəm öyle deyip mümkün ortalıkta değil axı. gezeceksin. Yine Onda da uşağa benim da sözüm yoktu. vermeyesin. Ben açık diyeyim. Yani eğer bu uşağa verdiği bu işkenceden sonra ona spirtli içki içizdirip ölüm yani neticelen bu uşak içkiden sonra hastaneye düşüp de değil mi? Marojna yedirir. Bu uşağa marojna yedirmek olmaz. Defalarca ifade olmuş ki bu uşağa marojna soyuqsa olmaz, ciddi olmaz. Deyir ki, heyleliyirəm ki, ölsün. Ölsün ki, sən de özünü öldürəsən. Git Sən 30 hökumətə de yaşayan niye varsan demir ha. ki? Ben niye sen hanım gidip müraciət eləmirsən ki Eliyib de ne belə... de hara müraciət eləmir. Üç adam deri eləmişəm de Eləmədiyim her bir yerim. orqan olsa, eləmədiyim bir orqanı tapın getirin benim karşıma koyun. Bak bu sözü ben deyirəm size. Ne adımdan uşağı siləcəm ki Kızım bunu sen Berde'de deyirəm mi yaşıyorsan? Bəli, Senin kohumun, akraban, kardeşin, bacın, atan, anan... Valla hiç kim bacarmır. Çok Yok bu yok yani şiddetli ifade. sığınacağın adamlar var mı? Bir ev var mı? Ünvan var mı? Varımdır. Özümün papamda ata evim var benim. Orada bile geldi beni dövdü. 300 manat terme eliyip boşladılar. Dediler ki mene, hele ölmem sana, ne olup sana.
O günə kimi hamı uşağını öldürən kim, qadınını öldürən kim, bu insanın fikri zikri bizi öldürməkdir. Bu insan nədən atalıq sevgisindən danışa bilərsiniz? Uşağını çox istəyən ata alimentini ödəyər ki, mənim uşağım az qalmasın. Mənə çox əxlaqsız ifadələr işlədir, çox pis. Ayrılığınızın səbəbi sırf onun belə xarakterdə olmağı oldu, yoxsa? Şiddət, şiddət. Döymək, söymək. Mənim çox-çox üzülsəm, bəsimli uşağını döyə-döyə öldürür ki, uşaq insan. Mən bunun qorxusundan heç yana şikayət edə bilmirdim, əlim çatmırdı. Axır ki, bir yolunu tapıb bundan canımı qutarmışam, uşaq qızımın da, özümün də canımı qutarmışam. İndi də əl çəkmir. Baxın, mən sizə bir şey deyim. Siz məhkəmədə boşananda bu adamınla nə üstə boşandığınızı məhkəmədə dediniz də, deyilmi? Dedim, boşandı. Və bu adamın məhz şiddətə, bu adam tərəfindən şiddətə məruz qaldığınızı, uşağınızın, özünüzün şiddətə məruz qaldığını söylədiniz, deyilmi? Bəs necə olur ki, şiddət verən bir insan, şiddətə məruz qoyan bir insana uşaqla görüşə icazə verilir? Mən başa düşürəm, eyni qanunlar var, qanuna görə atadır. Bax, mən də onu bu insanlara... Yəni, siz kifayət qədər sübutlar qoya bildinizmi məhkəmənin qarşısına ki, baxın, bax, bu adamın yazdığı mesaj budur, vurduğu zəng budur, səs yazısı budur, telefon görüntüsü budur, mənə qarşı elədiyi hərəkətlər budur, çəkmişəm hamısını, baxın, buna uşaq verilir. Vermək olmaz, öldürər uşağı falan. Neçə müddətdə uşağı aparır, belə gətirir? Uşağı demək olar ki, mart, sentyabr ayından bəri aparır, keçən il sentyabrdan. Bir ildə aparır və bu hadisə ilk dəfədir belə baş veribdir? Xeyr, xeyr, hər dəfə gedib şikayət edirəm. Mənim uşağımı, öz anasını, öz doğma anasının qəbrinin əyək altında torpağa yarıya qədə basır. Mən bunu bütün orqanlara şikayət edəmişəm, deyək ki, cinayət xarakterli bir şey daşımır. Anasının əyəğini bastırıbdın, başa düşmədim onu. Anasının qəbri var, öz doğma anası var bunun, rəhmətə gedib. Aha. Onun qəbri üstünə aparıb, onun yarıya, qızımı yarıya qədə torpağa bastırıb. Niyə? Ki, sən ölsən, anan da özünü öldürəcək. Sənsiz yaşayanmaz. Allah Allah. Ya, bu adamın onda psixoloji problemləri var, qızım. Yəni, bu normal psixologiyada, normal psixologiyada olan insan bu hərəkətləri eləməz. Sənin bəlkə zərərli vərdişi var, bəlkə narkotik aldatçısıdır. Bilmirəm, mən bilmirəm. Bax, onu mu gəl artıq, mənə onu ifadə edir ki, sən əxlaqsızsan, sən narkotik istifadəsən, alkoholizm istifadəsən. Dedim, gəl, gedir sübut elə. Mən getdim analizə verim, psixologdan, psixiatrdan, keçmişəm, mənim sübutum var. Yenə də deyirəm, tək tərəfi inanmaq olmaz, təbii ki, mən bundan razıyam. Gəlsinlər dövlətimin də, mənim uşağım deyirik, o doğulan ilk günündən ona metrika verilir, şəxsiyyət vəsiqəsi, bu dövlətimin uşağıdır, mənim deyil. Mən sadəcə onu bir müddəti qoruma, himayəmə verir. Təbii, baxın, baxın, bir məhdət deyəndə sizin övladınızdır da, 18 yaşına qədər ən azı onun bütün hüquqları sizdədir və siz məsuliyyət daşıyırsınız. Sadəcə olaraq bir şey maraqlıdır ki, bu uşağı 2 günlük ki aparır ha, özü ilə, hər dəfə aparır. O aparandan sonra normal şəkildə gətirib qaytarır mı özü uşağı, yoxsa onu da... Normal şəkildə necə? Aparır, yolda mənə deyir, öldürürüm bu uşağı, nə deyirsən, aparım, öldürürüm. Bu ölsə sən nə qayrarsan, o gələnə qədər mən ağzına bir qurtum su almıram. İcraatıya deyirəm ki, icraatı. Təbii ki, mən onun bu sözlərini, hərəkətini elədiklərinə bəraət qazandırmıram, əsla. Çünki dediklərinizdən yola çıxsaq, bu hərəkətlər normal psixologiyada olan bir insanın elədiyi hərəkətlər deyil. Ancaq belə bir şey soruşmaq istəyirəm, mənə maraqlıdır. Yenə deyirəm, bu vasitə deyil. Amma bəlkə o çıxış yolu olaraq bunu görür ki, sizi geri qaytarsın. Geri qaytarmaq, mən axı şiddət görürəm, şiddət gördüyüm yerə necə qayıdım? Mən ailə qurdum, boşanım. Ayrıldım, sonra yenə... Mən razıyam, mən razıyam, mən demirəm siz geri qayıdın, əsla. Mən əsla bunu demək istəmirəm. Sadəcə olaraq demək istəyirəm ki, bəlkə onun fikri, zikri, sevgisi, nə bilim, hərə bir cürə sevir də, biri... Belə sevgi olmasın, çox xahiş eləm. Ölümlə, qızımın həyatı ilə belə sevgi istəmirəm və təbii ki, yaşamaq istəyirəm. Neçə yaşı var bu adamın? Neçə yaşı var qızım, o adamın neçə yaşı var? 38 yaşı var. Adamın kifayət qədər də yaşı var ya, balaca uşaq deyil, 15-18 yaşı. Yəni, ikinci dəfə deyənmir. Çox yalan, çox düzənbaz. İnsan uşağı üçün yaşayır. Mənə çox maraqlıdır ki, bu adamı sən necə tapıb ona ərə getmirsən? Valla, mən necə tapdığım haqqda sizə danışsam, dastan olar. Yəni,
mənsiz çıxarılan bir qərardır, başa düşdünüz? Mən onun görüşünü ləğv elətdirdim, məhkəmə sənədi ilə ləğv elətdirmişəm mən bu insanla görüşünü. Məndən 8 gün sonra, 8 gün sonra mənsiz qərarda salıblar bu insanlar. Mənə məktub da gəlməyib, məni məhkəməyə çağırmayıblar, eləməyiblər. Mənə bir xəbər verməyiblər ki, sənin uşağının üstündə qərar verdik, gəl qərarı hər deyilsən, yoxsa yox. Ünvanınızı dəyişmişdiniz, yoxsa eyni ünvandaydınız? Xeyr, eyni ünvandayım. Hər gün o məhkəmənin qarşısından keçirəm mən, insan mən. Və sizə heç bir xəbərdarlıq, heç bir məktub, heç bir ərizə daxil olmadan uşağınızla bağlı artıq qərar verilir. O qərarı da əlində bayraq tutub. Bayraq tutub deyir, mən buyam, mən uşağımı görmək, uşağımı görmək istəyən ata, ata sevgisindən, ata qayğısından isə, mən başa düşürəm qızımın atası da, yenə də deyirəm. Mən bir şey soruşmaq istəyirəm, baxın, deyir, bir tərəfli yanaşmamaq istəyirəm məsələyə. Elədiyi, əgər o uşağa doğrudan da içki iç izdiribsə və dediyiniz kimi hərəkətləri eləyibsə, bu insanlığa sığmayan bir məsələdir. Bunu qoyuram bir kənara. Amma bu əvvəldən də mi belə idi bu insan? Yəni, lap tanıdığınız Əvvəldən içib içmə deyil haqda bir fikrim yoxdur. İçki demirəm, məhz əvvəldən, bax bu adamla sən ailə qurdun. Şiddət, təbii ki, mən onu adım kimi bilirəm. Mən nə üstündə boşandığımı kim mənəzindən soruşsa, döyülmək üstündə. Yox, mən onu demirəm. Yəni, siz neçə ildir evlisiniz bu adamdan? Neçə ildir bu adamdan evlisiniz? Evli olmuşam 3 il. Sonra qeyri-qanuni yaşamağa başladım, ailələrin təqibi ilə. Uşağım ondan sonra olubdu, evladım. 3 il rəsmi evliliyiniz olub? Boşandıq, ayrıldıq, bir ilə ayrı qaldıq, sonra ailələrin təqibindən birləşdik. Yəni o 3 il müddətində uşağınız olmadı? Xeyr, xeyr, olmadı. Deməli, bu sizin hər ikinizin də birinci evliliyidir? Bəli, bəli, bizim birinci evliliyidir. Və neçə illi birgəliyiniz olub? Neçə il birgəliyiniz olub? 2015-də boşandım, 16-nın da Mart ayında, yanvar ayında barışdıq, Mart ayında qızım da bildim ki, mən hamiləyəm. Aydındır, 2012-ci ildən bu adamla bərabərsiniz. Bəli, bəli, 2019-da qızım dünyaya gəlibdi. Bax, deməli, o 2 il ərzində siz övlad da istəmədiniz, qırğınlarınız oldu, ona görə rəsmən boşandınız. İstəmədik, yox, mənə həkim dedik, psixolojidir, sən nə qədər döyülürsən? Mənim? Bəxtində uşağına, mənə uşağımı dünyaya gətmədən, çünki bəxtində ölmüşdü uşağım. Onu aldırmaq məcburiyyətində qaldım. Mənim bir dənə bir yerimi tapıb bir dərman vurmadılar ki, keyfimə. Harana buraq, hər yerin göm-göldü sənin. Harana buraq. Aydındır, siz icazə versəydiniz, biz bu məsələni araşdırmaqdan ötürü Təranə xanım məsbərdəyə gələrdi və üzünüz görsənmədən, adınız səslənmədən bu məsələdə bir... Valla, mən onu eləmişəm də, yəni o bir başqa sevgi qalınır. Bu insana heç gəl, yəni sadəcə ifadə eləmək istəyirəm ki, bu insan, yenə də deyirəm, tək tərəfli yanaşmayaq. O da da gitsin ki, mənim günahım nədir, araşdırılsın, mən razıyam. Bu insan, əgər övladını çox istəyirsə, atalıq hüququ var da, qanun sənə də... Aydın da, araşdırmağa icazə verirsinizmi? Mən onu haqda düşünsəm olar, yəni çox araşdırmaq... Tamam, düşünün, biz sizinlə əlaqə saxlayacaq. Hal-hazırda uşağın vəziyyəti necədir, yaxşıdır? Orta deyəlir. Orta. Bayaq imkansızlıqla bağlı bir söz söylədiniz, biz sizə necə, heç olmasa... Mənim heç bir kartıma deyiləmək olmaz, zor məlim. Yəni, yaxında bilişdə tanıdığınız bir insan varmı, güvəndiyiniz bir insan varmı ki, biz dəstək olaq, siz ondan götürəsiniz ki, uşağa lazım olan şeyləri almaqdan ötürü? İnanlı Allaha, çox pis vəziyyətdir, çox pis. Təranə xanımdan danışacaqsınız indi, sizə nə lazımdır ki, o mələdə köməklik göstərəcəyib, biz narahat olmayın, təşəkkür edirəm zənginizə görə.